Ağsafar rayonunun sərhədyanı ərazidəki köhnə qışlaq, yuxarı Göcəli və bir neçə kəndində əkin sahələrinin və həyətyanı sahələrin su ilə təminatı üçün regionların inkişafı dövlət proqramı çərçivəsində dövlət investisiyası hesabına yeni layihə həyata keçirilir. Həsənsu çayında suyun səviyyəsinin aşağı olduğundan əkin sahələrinin suvarılması zamanı bir sıra problem yaranıb. Bu cür problemi aradan götürmək məqsədi ilə layihə çərçivəsində mənbəyi Həsənsu çayı olmaqla yeni su anbarı və su itkisinin qarşısının alınması məqsədilə beton su kanalının inşası davam edir. Həsən çayında su azlığı eyni zamanda Tatlı Arxının kəndin içərisində keçməyi və əkin sahələrini həmin suyu çıxartmağını böyük çətinliklər var idi. Bu məqsədlə böyük layihə hazırlandı. Hansı ki, həmin o Tatlı Arxının içərisində keçən 7.5 km uzunluğunda arx beton üzlüyə alınacaqdır və eyni zamanda yay aylarında, quraqlıq olan aylarda Həsən çayında su olmayan vaxt yeraltı drenaj şəbəkəsi 2 km uzunluğunda yeraltı drenaj şəbəkəsi vasitəsilə yeraltı sular toplanaraq nasos stansiyası vasitəsilə Tatlı kəndinin yuxarı hissəsində yüksəkliyə böyük anbara vurulacaqdır. Həmin anbardan su boru xətti vasitəsilə kəndin əkin sahələrinə, eyni zamanda həyətyanına da istifadə etmək üçün əhaliyə çatdırılacaqdır. Tatlı və Yaradul kəndinin 673 hektara yaxın əkin sahəsi və eyni zamanda yuxarı Göycənin bir hissəsində təxminən 50-60 hektarında yani sularını xeyli yaxşılaşacaq. Burada inşası üçün işçilərdən yerli sərhəd kəndlər olduğu üçün buradakı cəmatının yerli istər fəhlə qismində, istər nəqliyyat vasitələri, məsələn KAMAZ tipli nəqliyyat vasitələri burada tikinti gedən zaman lazım olanda yerli əhalidən istifadə edirik. Hal-hazırda iş yeni başlayıb, bu layihənin həyata keçməsi üçün bizdə xüsusi siyahat təşkil olunub, kənd cəmatı gəlib bir-birini hansı sənətin sahibidir, onu yazdırırlar, özlərinin peşələrini göstərirlər. Kamran Əskiparalı, Rüfət Tağıyev, Elgiz Abdurrahmanov, Dünya TV.